Birləşmiş Ştatların keçmiş prezidenti Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump İranı kibir hücumlarda günahlandırıb. O, Truth Social platformasındakı hesabı vasitəsilə bildirib ki, seçki kampaniyası ilə əlaqədar olan saytlardan biri İran hakerlərinin hücumuna məruz qalıb. Trump bu məlumatı Microsoft şirkətindən aldığını bildirib. Onun sözlərinə görə, hakerlər yalnız ictimaiyyətə açıq olan informasiyanı əldə edə biliblər. Trump bu cür hadisələrə indiki Amerika Birləşmiş Ştatları hökumətinin zəif, qeyri-effektiv idarəçiliyinin yol açdığını və bu hökumətin ömrünə az qaldığını bildirib. İran bilməlidir ki, mən dünyanı daha yaxşı və təhlükəsiz bir yerə çevirəcəm, bu onlar üçün də yaxşı olacaq, deyə Trump yazıb.